Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində şəkər çörəyi hazırlayırıq. Şəkər çörəyi Novruz bayramının şirniyyatlarından biridir. Artıq Novruzun gəlişində, çərşənbələrin gəlişində bu şirniyyat hazırlanır. Şəkər çörəyi Azərbaycanın qədim şirniyyat növüdür. Qədimdən elə Novruz bayramında, Ramazan bayramında, Qurban bayramında hazırlanıb, süfrəyə düzülüb. Düzdür, indi bir qədər tərkibi dəyişdirilib, amma yenə də hazırlanır. Bugün mən şəkər çörəyini şəkər tozu ilə hazırlayıram. Adətən onu şəkər pudrası ilə hazırlayırlar. Bugün mən izləyicilərin xahişi ilə onu şəkər tozu ilə hazırlayıram. Çünki evdir, ola bilir ki, marketdən şəkər pudrası tapmaq olmur və yaxud çəkə bilmir xanımlar. Bunu asanlıqla necə hazırlamaq olar? Bugün bunu göstərəcəyik. Bunun üçün yağı, yəni əzib yumşaltmırıq, yağı əridirik. Əridirik ki, şəkər tozu içərisində yaxşı-yaxşı ərisin. Qaynar olmur, yəni əritdikdən sonra tam da qaynatmırıq. Gördüyünüz kimi sadəcə olaraq əridirik. İlıq halda qaba əlavə edirik. 150 qram kərə yağıdır. Əgər kərə yağı yoxdursa, bunu qarışıq. Bitki kərə yağı spiritləri var, yəni qarışıqları bütün marketlərdə var, alıb istifadə edə bilərsiniz. Amma əziz bayramın şirniyyatıdır, çalışın bunu kərə yağı ilə hazırlayın. Margarinlə çox da dadlı olmur. Və bir stəkan şəkər tozunu içərisinə əlavə edirik. Vanili də şəkər tozu ilə birlikdə əlavə edirik. Bir paket vanil. Və yaxşı-yaxşı çalırıq. Bunu mikserlə də çala bilərsiniz və yaxud çırpma teli ilə də yaxşı-yaxşı çalmaq lazımdır. Və çalırıq. Gördüyünüz kimi artıq yağ bərkiməyə başlayıb, şəkər tozu da içərisində qarışıb. Bizə 2 yumurta lazımdır. Yumurtanın birinin sarısını götürürük. Və yenidən çalırıq. Yumurtanı əlavə etdikdən sonra yaxşı olar ki, mikserlə çalasız ki, hamısı bir-birinə yaxşı qarışsın. Çünki yağ donur. Və bir çimdik duz əlavə edirik bərəkəti üçün. Və yenidən çalırıq. Artıq qarışımımız hazırdır. Və indi bunun üzərinə 2 stəkan unu əliyirik. Qarışdırırıq. Əgər ehtiyac olarsa, ola bilər ki, yağın yağlılığı artıq olsun və yaxud yumurta, böyük yumurta olsun, yarım stəkan da un əlavə edə bilərsiniz. Xəmrimizi yoğururuq və belə yumşaq bir xəmir alınır. Çox da un vurub bərkizməyin, sonra şirniyyat da, şəkər çörəyi də bərk olacaq. Mənim bura 2 stəkan yarım unum getdi. Qeyd edirəm ki, əvvəl 2 stəkan əlavə eləmək lazımdır, sonra lazım olduqca az-az əlavə eləyib yoğurmaq lazımdır. Xəmirdən xırda kündələr tuturuq və əlimizdə forma veririk. Biraz uzun sov, armuda bənzər formalar veririk və yağlı kağız sərilmiş listə düzürük. Hazırladığımız şəkər çörəklərini listə düzürük və içərisində bir çubuq vasitəsi ilə və yaxud qaşıqla yuvalar açırıq, oyuqlar açırıq və çay qaşığı ilə çalınmış yumurta sarısını həmin o yuvalara qoyuruq. Çalışın, kiçik çay qaşığından istifadə edin ki, səliqəli olsun. Və əvvəlcədən qızdırılmış 160-170 dərəcəli sobada təqribən 15-20 dəqiqə pişiririk. Artıq şəkər çörəklərimiz hazırdır. Çox da üzünü qızartmaq lazım deyil. Və gördüyünüz kimi belə pişirilir. Əgər sizin sobanızın altı çox güclü pişirirsə, onda yağlı kağızı, pergament kağızını 2-3 qat sərmək lazımdır. Hazırladığım bu bir porsdan mənim 15 dənə şəkər çörəyim çıxdı. Əgər siz istəsəz, resepti artıra bilərsiniz. Və içərisini də
gördüğünüz kimi birini kesmişim. Hələ tam soyumuyub. Tam soyduqdan sonra biraz bərkiyirlər. İsti-isti yumuşaq olur. Soyduqda biraz bərkiyirlər. Amma çox dadlıdırlar. Hazırlayın sizdə. Hazırlayan hər kəsə əvvəlcədən nuş olsun. Qarşıdan gələn bayramlarınız mübarək olsun. Hamınıza bol ruzi bərəkət. Can sağlığı arzulayıram. Kanalı izləməyi unutmayın. Videonu bəyəndinizsə like edin. Sağ olun.